Salam müəllimlər, MİQ sertifikasiya hazırlaşan müəllimlərə dəstək məqsədi ilə növbəti suallarımızın izahına başlayırıq. Həmçinin blok imtahanına hazırlaşan şagirdlərimiz də yararlana bilər. Deməli, hal-hazırda baxacağımız din toplu, din yeni toplu 2024 suallarıdır. Başlayaq. Ya Allah, deməli, bölməmiz ibtidai funksiya qeyri-müəyyən inteqral birinci sualdan getdik. Səhifəsində yazar 136 birinci sual F2 bərabərdir sinus 2X deyir, bu funksiyasının ibtidai funksiyalar ümumi şəklində göstər. Deməli, burada nəyə bilim adımdır? Əvvəla xatırlayırıq ki, F2 nəvə deməkdir, bunu belə qəbul edir. F2 nəvəni verir. İbtidai, yəni ibtidaizma quruluşu, ulu babalarımız belə yadda saxlayacaq, bunun babasını tapmaq lazımdır. Xatırlayın ki, yalnızca soruq ki, kosinusun törəməsi nə idi? Baxın, yazıram, kosinusun törəməsi nə idi? Mənfi sinus x. Deməli, sinusun babasını tapası olsaq, mənfi kosinus x olur. Yəni, bunun babası F2 olur nə? Mənfi kosinus 2x. Yazdıq belə. Bir də əməlindən, yadda sağlayın ki, burada nə görürüksə, o 1/2 yazılır. Üstəcələk cəfisiyon tapdıq. Sual meydana çıxır ki, burada niyə 2-dən yazdıq? Çünki mənfi 2/1 vur, kosinusun törəməsini tapsaq, mənfi sinus 2x. Bir də buraq 2x-in törəməsi 2. Baxın, bunlar gedir, mənfi vurur, sinus 2x edir. Misalımızın özünə markerlə bir alış yazmadır. Şəhər, cavabımız tapıldı. Keçirik ikinci nömrəli suala. İkinci suala. F, deməli, x bərabərdir. Fx bərabərdir. Kosinus 5x. Bunun ibtidai funksiyasını tapmaq lazımdır. Yazıram, fx. Xatırlayırıq ki, ona nəyin törəməsi kosinusu idi? Sinusun törəməsi. Deməli, bunun babası sinusdur. Yazıram, sinus 5x. Burak, bir də burada, bu nə görür? 5. Bura yazıram, 5/1, bir də plus cəfisiyon. Bir də cavab Y bəndi, 2-də cavab A bəndi. Üçüncü sual. F2 mənfi 5. İqtidar funksiyonu bir şəkildə göstər. Bu babası nədir? Nəyin törəməsi mənfi 5 deyirik? Təbii ki də F2 mənfi 5x-in törəməsi. Plus C-ni də yazırmı? Burada məsələn 1000 də ola bilər, 3 də ola bilər, fərqi yoxdur. Zaten sabitin törəməsi 0 edirik. Yəni, üstəcələk C-ni həməşə yazırıq. Deməli, 3-də cavab nədir? C bəndi. 4 nömrəli sual. F2 4 verir. Babasını tapmaq lazımdır. İqtidai funksiyonu bir şəkildə göstərmək üçün. Nəyin törəməsi 4-dür? Bəli, 4x-dir. 4x plus C yazırıq. 4-də cavab nədir? Y bəndi. Davam edirik. F2 3/3 1/2. Deyir, bunu babasını tap, yəni inteqralı tapmaq lazım. Nə edirik mənimlə burada? F2 bərabərdir. 3-ün babası kimdir? Yəni, nəyin törəməsi 3-dür? 3x. Üstəcələk. Yaxşı, nəyin törəməsi 1/2-si? Xatırlayırıq da. Elin x-in törəməsi. Burada da üstəcələk c-ni həməşə yazdım. Şəhər hazırdır. 5-də cavab. Bu bəndi. 6-ya keçirik. F2 kosinus 2-z, üstəcələk 2-z, sinus 2-z, plus C. İndi məlumlar, babanı verir ki, baxın, bir tarif funksiyonu bir şəkildə verir. Deyir, bu nəvəsi, aşağıdakı variantlardan hansı bu kişinin nəvəsidir? Nəvəni tapmaq üçün, törəmə tapmaq lazımdır. Yəni, F2-i tapmaq üçün, törəmə. Törəmə də onlar şübhülürük. Deməcə tapmaq. Kosinusun törəməsi nəyə verir? Mənfi sinus x. İndi bu U/V-nin törəməsi. U/V-nin törəməsi necə tapılır? Birincinin törəməsi vur ikinci, yəni x-in törəməsi vur sinus 2.
seçilir. Sinus x'in törəməsi vur x, yəni x vur sinus x'in törəməsi, c-nin də törəməsi 0 ilə yazılır. Mənfi sinus x, x'in törəməsi 1, sinusun da sinus x, düzdürmü? Seçilir, x qalır, sinusun törəməsi nə edir? Cosinus x. Bunlar da gedir, cavab nə edir? X, cosinus x. Sözünə məni tapdır. 6-da cavab yegan. Davam edirik. Yetdi. F x, sinus x, x, cosinus x, plus c. Bu funksiyası, aşağıdakı funksiyası hansının ibtidai funksiyasıdır? Cavablar verir ki, hansının ibtidai funksiyasıdır? Yəni, cavablardan hansının babası bu kişidir? Törəmə tapmaq lazımdır. Sinusun törəməsi nəyədir? Cosinus x, çıxaq. Bu törəməsi nəyədir? Birincinin törəməsi vur ikinci. Üstə gələk, ikincinin törəməsi vur birinci. Sabitin də törəməsi 0 ilə yazılır. Burada nə hadisəsi baş verir? Cosinus x. X-in törəməsi 1 vurdum, buna çıxaq cosinus x. Yəni, buna fikir. Bu cosinus, deməli, x qalır, mənimə var, x qalır. Cosinusun törəməsi nəyə deyir? Mənfi sinus x deyir, düzdür. Bu mənfi də, bu mənfi də vurur, üstə gələk, x sinus x. Buna gedir, cavab nə deyir? X sinus x. Dur, bu arada məlumlar, kanala abunə olun. Bəyənin, şərh yazın, çalışın, paylaşın ki, müəllimlərimiz və şagirdlərimiz bloka hazırlaşın, şagirdlərimiz faydalansın. 8 nömrəli sual. Fx verir, x kvadrat üstə gələk, 1 bölüşük x. İndi müəllimlər, fikirləşək ki, bunun nəyə törəməsi x kvadrat olurdu? Bu qarşıya düşürdü. Bunu bilmək üçün x üstü n-in ibtidai funksiyasını tapmaq üçün x üstü n bölüs 1, bir də n bölüs 1 yazdım. Yəni, bu olur x üstü 2 bölüs 1 böl 2 bölüs 1. Üstə gələk. Yəni, 1 böl kök x var. Fikirləşirəm ki, kök x olsaydı, bunun törəməsi 1 böl 2 kök x olardı. Düzdür. İndi bunu veribsə, bunun babası 2 kök x deyir. Yəni, üstə gələk 2 kök altında x. Sadələşdirək, edir x kub bölü 3, üstə gələk, 2 kök x, plus c, forma. Doğrudan da bunun törəməsini tapsaq, baxın, 2 vur, 1 bölü 2 kök x eləyir bunun törəməsi. Buna gedir, görürüz, həmə gedir. Bu formada olan cavab, bu bəndi. Cavab bu bəndi. Topuz, f2, 3-cü dərəcədən 2, üstə gələk x. Deyir, ibtidai funksiyası ümumi şəkildə görkəzir. Bunu belə yaza bilərik, x üçdədir. Və bu necə tapılır? X üstü, üçdə 1 plus 1, elə belə yazırıq da, bunun babası tapandı. Üçdə 1 plus 1, bir də üçdə 1 plus 1. Düzdürmü? Bu da x üstü, üçdə 4, bir də üçdə 4. Üstə gələk, bu da 1 var, nə burada? 1 plus 1, bir də 1 plus 1. Yəni, x kvadrat bölü 2 plus c. Sadələşdirik, eləyir 4-də 100, x üstü. Bunu da belə yaza bilərik. 4, 100, bir də x kvadrat bölü 2. Çox ki, man ki, buradan x-i çıxardı söylə. Bunu biz x üstü 4-ü, x kubu vur x yazırıq. Birini atırıq sürü olur, 4-də 3, 2, 3-cü dərəcədən 2, x kvadrat bölü 2, plus c. Var ilə cavab? Var, bu bəndi. 10. Fx verir, 1 böl, kök altında 2x plus 3. İndi fikirləşirik ki, bəyəkçi sorumluq ilə, nəyə törəməsi bu ilə, kökünə olan?
Baxıram ki, bu kök x olsaydı, bunun törəməsi 1 bölü 2 kök x edir. Deməli, bunun babasını tapanda 2 ilə belə vurursunuz, 2 kök altında 2 qıs plus 3 yazılır. Bir də bölə həmişə burada nə görürük? O, bu gördüyümüzü bölə aşağıda yazılır. Bunlar da gelir, olur kök altında 2 qıs plus 3 plus c. Fx-i iqtidai funksiyamızı tapdıq. Doğrudan da bundan görəm alsa, 1 bölü 2 x plus 3, burada da 2. Burak 2 x-in törəməsi 2 var, gedir, həmən şey qalırlar. Anı, gördünüz, eynisi. Şöyə bu formada cavab yerəndir. Davam edirik. Sən sual edir bu. Fx 1 böl 3-cü dərəcədən 3x minus 2 funksiyasının iqtidai funksiyonunun şəklində görürüz. Eyni sualdır. Bunun babası elə 2 kök altında 3x minus 2-dir. Bir də bölək, həməşə bu x-in bölündəkini bölək ilə yaz. Yazdım, söz üstəcərək C. Formada olan cavab C bəndi. Oxşarını işləmiş deyəm bunu. Dərimi ilə izah eləmədim. 12 fx verir. 5 böl 2 qıs plus 3-ün kubu. Bunu belə yaza bilərik. 2 qıs plus 3 üstü mənfi üstü. Yazar bir tərəm. Belə yazandan sonra bəyəxtəri x üstü yenin babası necə tapırıq? X üstü n plus 1 bölə n plus 1. Tətbiq edirəm. Yazıram 5 vur. 2 qıs plus 3 üstü, mənfi 3 plus 1, bacırsınız, bir də bölə mənfi 3 plus 1. Bir də, məlumlar, vuraq bu x-in bölündəki nəli 2-dir, aşağıda 2-sini yazıq. Bu eləyir, mənfi 2, mənfi 5 bölü 4, bir də 2 qıs plus 3 üstü, mənfi 2. Bu mənfin aşağı salası olsa, olar belə mənfi 4-də 5, 1 böl, yəni 4-də 5 böl, 2 qıs plus 3-ün nəyi? Kvadrat. Şəhələ cavabımız var. Plus C-də məlum məsələdə A bəndi. Şəhələ. Növrə sualı qaç keçirik. Mən sualı yazanda çalışın, saxlayın, gözümüz işləyin. Sonra mən qədrimdən yoxlayım. 13 fx 4 böl 5x minus 3-ün kubu. Necə yazırdı bunu? Yazırdı qeçinə 4 vur 5x minus 3 üstü mənfi 3. Yazdı belə. Sonra neyin edin? 4 vur 5x minus 3 üstü mənfi 3 üstə gələk 1. Bir də bölə mənfi 3 üstə gələk 1. Bir də bu məxərəzdə x-in böyüründəkini yazıq. Bu deyilə, deməli, 4 vur 5x minus 3 üstü mənfi 2. Mənfi, deməli, bu neyli mənfi 2? Mənfi 10. İxtisar elədim, mənfi 5-də 2. Bunu da məxərəzə salsa, onlar 5x minus 3-ün kvadratı plus c. Formal olan cavablar C variantı. Davam edirik. Deməli fx verir, mədumlar. 6x çıxaq 4. Sonra F2 verir, mənfi 3, F1-i tap. Baxırım, böyük F-lər verir. Deməli, bunun olma bu verilərin. İbtidai funksiyasını tapmaq lazımdır. İbtidai funksiyayı necə tapırım? Yazıram, F2, 6,
x üstü 1 plus 1, bir de 1 plus 1 yazdık ya, seçenek 4, menfi 4'ün de babası 4x'ti, plus c. Yani bizim fx'imiz oldu böyle 6, bu c'dir, bu c'dir, 3, x'in kvadratı çıxar, 4x plus c. Burada dayandık. Bundan sonra deyil, f2'de menfi c, yani x'i harada gördüm yerine 2 yaz, menfi c beraber. Yazıram, menfi c beraber 3 vur 2'nin kvadratı, 4 vur 2 plus c, menfi 3, 2'nin kvadratı, 4 tepesini çıxar, 12, üstecelik 8 plus c, c ile beraber de neye, menfi 15 yer üstüne 8 yazdık, menfi 7. Gəlib biz iqtidai funksiyonu şəkildə göstərək, yəni iqtidai funksiyasını tapdıq, 3x kvadrat çıxar 4x, c-nin yerinə çıxar 7 yazdım. Yəni bu verilən funksiyanın iqtidai funksiyası budur. Sonra deyir, f1-i tap. F1 yəni harada x-i gördüm yerinə 1 vur, 3 vur 1-in kvadrat, 4 vur 1, minus 7. 3 çıx, 4 çıx, 7, mənfi 8. Dəbəndir. Video çəkirmi, bir də telefonun beyni durur, qalar. Eşək. Davam edirik. Gəldi 15. F2, 4x plus 3. F mənfi 2, 1, F1-i tap. Eyni formada, eyni qaydada işləyim mənimlə. Bunu iqtidai funksiyasını necə tapırıq? 4. Burada 1 plus 1, bir də 1 plus 1 yazırıq. Yəni 4x kvadratı bölək 2 plus 3-ün babası 3x plus c. Sadələşdirdik, bizim fx-imiz 2x kvadratı plus 3x plus c idi. Düzdür mü? Və bundan sonra f mənfi 2-də 1, yəni harada x görsən, yerinə mənfi 2 qoy, 1-ə bərabərdə. 1 bərabərdə 2 vur, mənfi 2-nin kvadrat, 3 vur, mənfi 2, plus c. 1 bərabərdə 2-nin kvadrat edəmək üçün 8 çıxar 6, plus c. C-də nə edir mənimlər? Mənfi 1. Gəldik mənə. Fx-imizi düzəldirik, iqtidai funksiyanın bir şəkildə deyilir, göstərir. Göstərir, fx-imiz nə edir? 2x kvadrat plus 3x minus 1. F1-i tam nə deməkdir? 2 vur, 1 kvadrat 1 plus 3 minus 1. 5-dən 1 çıxdım, 4. Deməli, F1-in 4 demiş, yer bəndə. Davam edirik. Sinus alfa vuraq kosinus beta, yəni hasilin cəmə gətirilməsi olur 2-də 1 sinus, bir dəfə alfa plus beta, bir dəfə də alfa minus beta. Təşkil eləmək lazımdır. Yazıram 2-də 1 sinus, bir dəfə ikisini toplayıram, nə edir? 4 x, bir dəfə də sinus. X-dən 3x çıxandan mənfi 2x edir. 2x yazıram, sinusda mənfiyə heç nə edəmir, yəni çıxarıb buranın mənfiyə edir. Hələ sadələşdiriyor mənimiz, integral tapda. Və hər birində böyrünə 2-də 1 yazaraq. 2-də 1, 2-də 1. Keçdi integral tapda, 2-də 1. Sinusun babası nədir? Yəni, nəyin törəməsi sinusudur? Kosinusun. Kosinusun törəməsi mənfi sinusudur. Deməli, sinusun babası mənfi kosinus 4x idi. Bir də məxrəzdə mütləq x-in böyründəki yazılır. Gəldik buna. 2-də 1. Sinusun babası nə idi? Mənfi kosinus x. Həmən bəyə yazıram, kosinus 2x. Bölə 2-si. Həmən bu mənfidə cavabla ki, mənfi vurur, müsbət edir, plus c. Deməli, biz fx-i tapdıq. Mənfi 8-də 1. Mənfi 8-də 1. Üstəcələk 2-də 1. Kosinusunu yazmaq eləmi? Deməli, mənfi 8-də 1.
Kosinus 4 x plus 4 de 1, kosinus 2 x plus 3. Bura düz yazmışam da. 4 de 1. Hə, yerin dəyişikliyi belə verir kitabda. Mən də deyirəm, bu niyə düz yazmışam? 2 x minus 8 de 1, kosinus 4 x plus 3. Davam edirik. Cəməli. 16. 16-nı yazıb, hə, 17. F x, kosinus x, kosinus 3 x. Kosinus alfa vurak kosinus beta. Hasili cəmə gətirmək 2 də 1 kosinus. Bir dəfə topla alfa plus beta. Kosinus bir dəfə də çıx alfa minus beta. Tətbiq eləmək lazım sadəcə olaraq. Sadələşdirək 2 də 1 kosinus. Bir dəfə bu ikisini topladım 4 x. Kosinus, bir dəfə də bundan bunun sanır, mənfi 2x. Mənfi 2x bura yazdı, kosinus mənfini mənfi edir, müsbət 2x. 2 də 1-lər də bir önünə yazsaq. İndi keçirik iqtidar funksiyasını tapmağa. Necə? Kosinus, bax 2 də 1 yazdı. Kosinusun babası, yəni nəyin törəməsi kosinusu? Sinusu deməli, kosinusun babası sinusu. Yazıram, sinus 4x. Bölək bir də x-in bölünürləşini bura yazdı. Üstəcələr, yenə kosinusun babası sinus 2 qız, bölə, bir də buna nə yazdım? 2. Bura kimi, əqin çayırdı hamı. Sadələşdirək, deməli, fiksimiz 8-də 1 sinus 4 qız, 4-də 1 sinus 2 qız, plus c. Deməli, deməli. Gəlirik 18. Fx verir. 2 sinus 2 çıxat 2 kosinus 2 plus c. Deyir ki, iqtidar funksiyası bu olan aşağıda-aşağıdan hansı iqtidar funksiyası budur? Elə baba oturubdur, deyir aşağıda-aşağıdan hansı bu kişinin nəvəsidir. Yəni, nəvə, yəni törəmə tapdı. 2 sinusun törəməsi nədir? Kosinus 2 çıxat mörtərzində. U vur, ver. Necə tapılır? Birincinin törəməsi vur, kosinus. Üstəcələk, kosinus x-in törəməsi vur sinus, daha doğrusu ikinci. Cəmin də törəməsi 0 edir. 2 kosinus x, x-in törəməsi 1 edir, bunu da normalda çıxar kosinus x. İndi mənim, x qalır. Kosinusun törəməsi nədir? Mənfi sinus x düzdür. Hər an mənfi, buradaşı mənfi vurur, üstəcələk, sinus x. Düzdür mü? F x, deməli, daha doğrusu F x bərabərdir. 2 dənədən bir dənə çıxanda kosinus x, plus x, sinus x. Bu formada var. X, sinus x, c mənfi. Davam edirik. F x, 3 x kvadrat çıxar 2 x plus 5 funksiyasının qrafiki m mənfi 1 mənfi 6 nöqtəsindən keçən iqtidai funksiyasını tapın. Necə işləyir mənlər? Geçə f x-i tapmaq, babanı tapmaq lazım. Necə 3 x üstü 2 plus 1 bölü 2 plus 1, yəni x kubu bölü 3.
2x üstü 1 plus 1 bölü 1 plus 1, yəni x kvadrat bölü 2 plus 5'in babası 5'i kız plus c. Deməli biz fx-i tapdıq ki, x kub çıxaq bu c-də x kvadrat plus 5x plus c. İndi o demək deyil hazırdır. Biz bu x-i biri deyilirik. Yəni, mənfi 1-dən mənfi 6 alır odur. O demək ki, bura mənfi 6 yaz. Mənfi 1-in kubu. Mənfi 1-in kvadrat. 5 yor, mənfi 1, plus c. Mənfi 6, mənfi 1, çıx, 1, çıx, 5, plus c. C bərabərdir, mənfi 6. Bunlar bir yerdə nə edir? Mənfi 7, bu aynı çeşdik müstəcələk. 7, c bir yerdə. Gətir, burada yerinə yazdırıq. F2-x bərabərdir. X kub çıxar, x kvadrat üstə gələk 5, x c-nin nəyinə 1 yazıram ki? Çıxar, x kvadrat 5, x plus 1, yəni bu bəndi. Davam edirik. Növbər sualımıza keçirik. x kub çıxaq, 3x kvadrat plus 1, n 1, 6-dır, fx-i tapın. Maşinimizi dəyişək. f2-i 4x üstü 3 üstünə bir gəlin 4 bölü 4, 3x üstü 2 üstünə bir gəlin 3 bölü 3, plus 1-in babası 2, plus c. Deməli, bizim fx-imiz, bu c-dir, x üstü 4 çıxar, x kub plus x plus c. 1-də 6 alır, o demək ki, yəni x-i harada gördüyün yerə 1 qoy, 6-ya bərabər. 6 bərabər 1 üstü 4, 1 çıx, 1 plus 1 plus c. C-də 5. Deməli, biz iqtidai funksiyamızı tapdıq. X üstü 4 çıxar, x kub plus x plus 5. Yəni, belə. Davam edirik. A, 0, 2 qrafikəyi olarsa, iqtidai funksiyasını tapın. Yəni, fx-i tap. Yazıram, fx. Nəyin törəməsi y üstü x-i? Baxıram, xoşbəxtlikdə ilə y üstü x-in törəməsi y üstü x-i olunacaq. Demək, y üstü x-in babası y üstü x-i çıxar. X-in də babası x kvadrat bölə 2-də 1 plus 1, 1 plus 1. Plus c. Bundan sonra x-i yerə 0 qoy, 2-yə bərabər elə. Y 0 çıxar, 0 bölü 2 plus c, 0 eləyir, 2 bərabə y 0, 1 plus c, c bir eləyir. Düzdür mü? Gətirir f2-s bərabərdir, y 2 çıxar, x kvadrat bölü 2 plus c-nin nəyinə 1 yazıram. Dəbərdir. Tamam edirik. f2-s, y üstü 2 plus 3, 2 ilə a 0, 3. Deməli, iqtidai funksiyasını tapın, eyni qaydada, eyni formada, y üstü 2 üstəcələk, 3, x kvadratı bölü 2, üstəcələk, c, c, x-in yerinə 0 qoyucə bərabər edir. 3 bərabərdir, y üstü 0, 3 vur 0 bölü 2, bölü c, C-də bərabər bu 0 eləyir mi? Y üstü 0, 1 eləyir. 3-dən də 1 çıxdım, 2. Deməli, C-də 2 tapdım. İqtidai funksiyamızı düzəldirik. Y üstü 2, plus 3, 2 kvadrat bölü 2, plus C-də nədir?
2. Yəni də bəlli. Şərt davam edir. Deməli, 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 23. F2, 1 bölü x kvadrat, plus 2x plus 9. Bu funksiyayı iptal funksiyanın ümumi şəklində göstərim. Deməli, müəllimlər, əslində bu görünür, baxın, bunu yəni yadda saxlama olur, deyək, 1 bölü x-in törəməsi nədir? Mənfi 1 bölü x kvadrat. Deməli, bunun babası da mənfi 1 bölü x. Və yaxud da ki, bunu belə yaza bilərik. X üstü mənfi 2 plus 2 x plus 9 yazdıq. İftari funksiyasını tapanda x üstü mənfi 2 plus 1, mənfi 2 plus 1 yaza bilərik də. Plus 2 x üstü 1 plus 1, 1 plus 1, plus 9 x plus 2. Sonra ne edirik məlumlar? Deməli, verir mənfi, x üstü mənfi 1, plus 2 edir, bunlar gedir x kvadrat, plus 9, x plus c. Deməli, biz fx-imizi tapdıq, mənfi 1 bölü x plus, x kvadrat plus 9, x plus c. Bu nəyək, bu harun olsun? Hə, yox, düz yapmış. Yemişdə görə yazalıq var. Var, cırmanın. Ürəyini istəsən, bunu proma yerinə mənfi 1 bölü 2 yazıb, fərq edə bilərsin. Yirmisi də işlədik, keçirik. 24-də. F2-üz, mənfi 1 bölü x kvadrat, üstəcələ 2-üz, minus 7. Mənfi, x üstü mənfi 2 yazıram bunu. Plus 2-üz, minus 7. Baba tapsaq, mənfi, x üstü, mənfi 2 plus 1, bir də mənfi 2 plus 1 yazıram. Yəni, x üstü mənfi 1 böl, mənfi 1. Burada da 1 plus 1, bir də 1 plus 1 yazıram. Yəni, 2x kvadratı bölü 2, çıxaq 7, x plus c. Yəni, fx-imizi tapdıq. Bu mənfi mənfini vurur. X üstü mənfi 1, 1 bölü 2, üstə gələ x kvadrat, çıxaq 7, x plus c. Yəni, A bəl. Davam edirik. Sinus 4x, kosinus 4x, dx. İnteqralını tapır. İnteqral necə tapırıqlarında? Bu 4, 2, bu 2 yazıram. Və bu hissə görə nəyə soxşuyur? Yazıram 2, vur sinus 2. 2 sinus alifa, kosinus alifa, sinus 2 alifa. Yəni 2-ni 4-də bulduq, 8, x, dx. 2-ni də belə sözlə yaza bilərik də fərq yoxdur. 2 vur. Sinusun babası nə idi? Yəni, nəyin törəməsi sinusu? Kosinusun törəməsi mənfi sinusu. Demək, sinusun babası mənfi kosinus 8x-dir. Belə bir dənə də burada nə olmalıdır? 8 plus c. Sadələşdirdik. Gedir. Mənfi 4-də kosinus 8x plus c. Revar yazalım. Yerəndir. Davam edirik. Yerəndir.
26. Kosinus kvadrat 5x çıxaq, sinus kvadrat 5x dx. Kos kvadrat alfa çıxaq, sinus kvadrat alfa yığanda kosinus 2 alfa. Deməli biz də bunu yığanda kosinus 2 bur alfa, yəni kosinus 10x dx. Kosinusun integralı nəyini mələmlər? Nəyə törəməz kosinusu? Sinusu, deməli sinus 10x. Sinus 10x. Düzdür mü? Bölək x-in bölümündəkini yazdınız. Plus c. Yəni c mənimdə. Devam edirik. Kosinus 5x, kosinus 2x, sinus 5x, sinus 2x, dx. Baxıram ki, mənimlər, bu, kos, kos, sin, sin, kosinusun üstürüdür. Bunu yığanda, kosinus üstəcələk olanda, kosinus yığırsa, kosinus alfa minus beta, yəni 5x-dən çəkis çıxdı, 3x, dx. Kosinusun babası nədir? Yəni, nəyin törəməz kosinusdur? Bəli, sinus 3x-in törəməzsüzdür. Deməli, yazdım sinus 3x. Bölək bu x-in bölümündəkini yazdım. Bir də plus c. Cırəmdir. 28 də eynisidir. Bunu belə tez yazaq. Kosinus 3x, kosinus 2x. Sinus 2x, sinus 2x, dx. Baxın, kos, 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 sin, sin, çıxaq. Yığanda kosinus üstəcələk olur. Kosinus 3x, 3x, 2x, 4x. Kosinusun babası nədir? Sinus 4x, x-in bölümündəki bölək 4, plus c. 28-də cavab, amən. Devam edirik. 29 F2 sinus 2 kotanjens 2 1. Bunun deyirik ki, dair funksiyasını tapır. Birinci sadələşdirək məlumlər. Sinusun, deməli sinus x qalır. Kotun yerinə nə yazarıq? Kosinus x böl sinus x plus 1. Buna gedir, olur kosinus x plus 1. Kosinusun babasını tapmaq lazım. İnteqralizə tapar. Olar 2 f x. Kosinus, nəyin törəməz kosinus? Sinus x plus nəyin törəməsi 1-də x-in plus çəkir. 29-da cavab cəbəndir. Keçirik 30-a. F2 mənfi kosinus 2 tan 2 plus 1. İqtidari funksiyonun şəklində göstərir. Mənfi kosinus 2 tan gəsi yerinə nə yazarıq? Sinus 2 bölü kosinus 2. Plus gedir, edir mənfi sinus 2 plus 1. İndi mənimlər, sinus 2-in babası nədir? F2 mənfi. Sinusun babası mənfi kosinus 2. Plus 1-in də babası 2. Gözələşdirsən, mənfum vurur. Kosinus 2 plus 2 plus c. Yəni, bu mənfi. Devam edirik. 31 nömrəli sualı keçirik, mənimlər. Kosinus 2 funksiyasının qrafiki m, pi ilə 1-dən keçir.
Nəyəcək bu? Kosinusun babasını əvvəla tapa. Kosinus nə törəməz kosinusu? Sinusunu yazdım. Sinus x bölüs c. X-ə pi ver, 1-ə bərabər elə. 1 bərabərdir sinus pi bölüs c. Sinus 180 dərəcədə nədir? 0-dır. O zaman 1, 0, c-ni 1 tapdıq. Deməli, bizim fx-imiz iddia funksiyamız sinus x bölüs 1 şəkildə olur. Yəni, y bərabərdir. 32-yə keçirik. Fx verifdir. Mənfi sinus x. N-ni də verifdir. Pi ilə 1. İqtidar funksiyasını tapdır. Fx mənfi. Sinusun babası mənfi kosinus x-dir. Plus c. Yəni, fx-imiz mənfi mənfini vurur. Kosinus x plus c. X-ə pi ver, 1-ə bərabər elə. 1 bərabərdir kosinus pi plus c. 1 kosinus pi mənfi 1-dir. Yəni, kosinus yüksəsində mənfi 1 alır. Mənfi 1 yana gəlir 1 plus 1. C-də 2. Gətirik, deməli, biz fx müxtəlif funksiyamız üzərsə, kosinus x plus c, yəni plus 2. Bu formula. Y bəndi. Növbəti keçirik. Oturuz. Fx 7 böl 3x plus 1. Bunu işləmək üçün mən daha farklı yaxşı. 1 böl x-in babası nədir? 1 böl x-in babası elin x-dir. Doğrudan da elin x-in törəməsi budur. İndi burada da olacaq necə? Elin və 7-ni saxlayıram. Elin 3x plus 1 modulda yazın. Çünki mənfə olmaz axı. Ola qəlimə. Bölə x-in bölündəki 3 plus c. Hazırdır. Bölə saydır. 3-də 7-nin 3, 2, 3, 4. Necə adı 34-də baxaq? Fx 5x minus 2-də 3. İqtidar funksiyaların ümumi şəkilində göstərir. Bu necə işləyir? Fx 3. Bu 1 böldür. 1 böl 2-sin babası ln x-dür. Burada da olur ln 5x minus 2. Bölə x-in bölündəki b, bir də plus 5, daha doğrusu plus c. 5-də 3, elin 5 x-in ölçü plus c, yəni a bəndi. 35-ə çəkirik. 3 üstü 2 x, 4 üstü 2 x, dx verifdir. İnteqralını hesab. Bu kvadratı bura versə, mənimlər. 3 üstü 2 x, bu verir 16 üstü 2 x, dx. Bu da belə yaza bilərik ki, 3 dəfə 16, 48 üstü 2 x, dx. İndi mənimlə gəl xatırlayıram. A üstü x-in törəməsi nədir? A üstü x, elin adı. İndi bizə A üstü x-i buradan tapmaq, yəni babasını tapası olsa, A üstü x bölə elin adı olacaqdır. Yəni, biz doğrudan da bunun törəməsini tapsaq, buna törəmə tapsaq, gəl tapaq, bax. 1 böl elin a, bura a üstü x-in törəməsi a üstü x elin a edir. Bunlar gedir, gördünüz a üstü x qalır. Deməli, biz a üstü x-in yerinə a üstü x bölə elin a yaza bilərik. Yəni, 48 üstü x-in yerinə bunun babası olur 48 üstü x böl elin 48. Sür, plus c, tarzı şəkdir. Yəni, yerə, rahat sonra. Davam edirik. Telefon yazmağa davam edir mi? Bir də yaddaş dolar öz-özümə danışaraq. Üst yerə işıq düşür. Hə, görünmür eləmə oran. Üç norata yazmaram. Görünmür, burata yazmaram. Davam edirik.
başladı. İdman elədiyə ucum. Örfə silməkdir. 36. Efikus 3x kvadrat üstəcələr 2 sinus 2x. Koordinat başlanğıcından keçən, yəni 0-0-dan keçən ibtidai funksiyonu bu şəkildə göstərir. Yəni, gəl birinci fx-i tapa, babasını tapa. Onun 3x kvadratın törəməsi 2 plus 1, yəni x kubu böl 3. 2, sinusun babası nədir? Mənfi kosinus 2x, mənfi gəlir buranı mənfi edir. Bir də böləklə 2 plus 1. Yəni, fx-imiz olduğunu x kub çıxaq, kosinus 2x plus 1. 0-0-dan keçir, yəni bura 0-1, 0-0-a bərabər edir. X-dən yenə 0 yazır. C də bərabərdir, bu 0-da 1 edir, mənfi 1 oyuna keçirəndə müsbət 1 edir. Deməli, bizim fx-imiz x kub çıxaq, kosinus 2x plus 1 formasındadır. Yəni, alır. 37-yə keçirik. Fx 4x kub 2 kosinus 2x. Bu da koordinat başlanğıcından keçirik. Yəni, 0-0-dan keçirik. Burada nə edirik, hanımlar? İnteqralı tapırıq. 4. Yəni, 3 plus 1, 3 plus 1. Yəni, 4x-i 4 bölünür. 2. Kosinusun babası nədir? Sinus 2x. Bölək bir dənə burada 2 olmaq. Plus C-də məlum məsələdir. Fx x üstü 4 plus. Bu da gedir sinus 2x plus C. 0, 0 nədir? Yəni 0-a bərabərlik. Sən yenə 0 yazılır. Sinus 2 vur 0 plus C. C ilə 0 edir. Mələ deyər, çünki bu da 0-dır, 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 0-dır. Deməli, biz fx-imizi müəyyən elədik ki, x üstü 4 üstəcələr sinus 2x plus 0, yəni bu formadan. Bir 0-ı da yazmanın nə mənası? A, bəndi. Davam edirik. Fx 2 sinus 2 m pi bölüşünə mənfi 1 adi bir ibtidai funksiyonun şəklində deyəcəksin babanı tapmaq lazımdır 2 sinusun babası nədir? Mənfi kosinus 2 plus c şöyə rahat x-ə pi bölüşü qoy, mənfi 1-ə bərabərdir. Mənfi 1 bərabərdir 2 kosinus. Pi bölüşü 183-ə böldüm 60 dərəcə. Plus C. Mənfi 1 bərabərdir 2 kosinus 62 də 1 plus C. C də bərabərdir mənfi 1 bir yanaşıysa minus 1. C 2 ilə. Cətif yerinə yazıram, mənfi 2. 2 kosinus 2 plus C də 2. 8-də elə cavabımız varmı? Var. Mənfi ibtidai funksiyasını tapın. Hə, burada var. Burada mənfi var imiş. Ona görə düz gəlir. Yaxşı var. Baxın. Burada mənfi var, abi, yazmışam. Mənfi 1, mənfi 2, 2 də 1 plus C. Mənfi 1, mənfi 1 plus C, C 0 idi. Şöyə deməli, bizim fx-imiz mənfi 2, kosinus, x, C-si yoxdur. 39. Fx, 2, kosinus, x, m, pi bölü 6 ilə 1. Fx-i tapsaq, kosinusun babası nə idi? 2 sinus x idi, kosinusun babası plus c. Şöyə 1-ə bərabər elə, x-in yerinə də pi bölü 6 bu. 2 vur sinus, 186-ə böldüm 30 dərəcə plus c. Yəni, xoşbəxtlikdən bu deyirlərdir.
1,50, C'dən 1'dən 1,0 eləyir. Deməli, bizim fx-imiz 2 sinus x plus 0, yəni 2 sinus x formasıdır bana. Yəni, A bəndi. Növbət suala keçirik. Növbət suala. Y, 200, mənfi 1, 1, 0. Qrafiki təsvir olunmuş Y bərabər. Bu, kx plus b-dir, minus b-dir, ümumiyyə edəcəyik onu. Fx iqtidar funksiyasını ümumi iqtidar funksiya şəkildə göstərim, daha doğrusu fx. Fx-imiz deyil Y-dir. Deməli, bizim Y-imiz mənfi kx plus b formasındadır, düzdür. İndi gəlin B-yədə, x-ə 0 verək, y-in qiymətini tapaq fikir verək. x-ə 0 verəndə, y-in 1 olur. Yəni, y bərabər power 0 plus B. Deməli, məlum oldu ki, B verilmiş. Yəni, y bərabər kx plus 1 oldu. İndi mənimdə gəlin. Gəlin. Ağayraq. Ağayraq. 5-də gəlin K-nı tapaq. K-nı necə taparır? K-nı müxtəlif üsullarla, tangens alifayla falan da tapaq olar. Və yaxud da ki, və yaxud da ki, x-in mənfi bir qiymətində y-in 0 alır. Necə belə y-0, K olur mənfi 1, plus 1, mənfi K, K 1-dir. Deməli, bizim funksiyamız fx-imiz 1, 2, yəni 2 plus 1. Fx istəyir bizdən, yazıram 2x, bunun babası x kvadrat bölü 2 plus 1-in babası 2 plus c. Şurada var o formada. Yəni, bu bəndi. Keçirik 41 nömrəli sual. 5f törəmə 2, 4fx. Fx-in iqtidar funksiyasını tap, yəni fx-i tap deyir. Fx-i tapdı. Elədi 5F törəmə 200 böl 4. Üzür. İndi mənimlə, bunun babasını tapaq, yazıram 4-də 5. Bunun babası, babası. Elə F törəmə X elə bu törəmədir. Babası elə bir FX olur da, belə olur. Gürüz çəkisən formada. Törəməsi bu deyil, deməli babası FX-də yazdım. Tam çəkdi. Var elə zəlbaq. Avrəndə. 42. 2F törəmə 200, 3F 200. Fx-i tapdı 200 bölüs. Düzü babasının da tapanda necə olur? Bu babasının tapanda olur 3-də 2 ilə Fx olur. Törəməsi budursa babası Fx-də bölüs C formasında. 3-də 2 törəmdə. Davam edirik. Nərxüs. Fx mənfi 2x plus 3-dür. F 0-da 4 olarsa, Fx böyük 0-ı tapdı. Yəni, F böyük F-dir. Deməli, biz bunun integralını gəlin tapaq. Olur mənfi 2, 1 plus 1, 1 plus 1 yazılır. Tam onu düzdür mü? Yəni, x kvadratı bölü 2, plus 3-ün babası 3, x plus c. Deməli, bizim Fx-imiz, bu c-dir, mənfi x kvadrat plus 3, x plus c-dir. Sonra deyək ki, f 0-da 4 alır, yəni 4 bərabər 0 plus, 3 dəfə 0-a 0 plus, c, c 4. Yəni, x-in yerinə 0 yaz 4-də qarabəyir. Deməli, bizim fx-imizin forması mənfi x kvadrat plus 3, x plus 4 deyilmiş. İndi deyək, böyük 0 götür. Bunu böyük 0 əl edək. Elə
Və buranı silə, böyük 0 cümdür. Və bunu mənfiyə vursaq hər tərəf, onun x kvadrat çıxarır, çəkis minus 4, işarə dəyişir, kiçik 0. Rəhmətli biyyət nə deyək bizə? İndi deməsin. Vuranda mənfi 4, toplayanda müsbət 3. Mənfi 1 ilə 3 olsun. 3 nə idi? Vuranda bu, toplayanda bu nəşisi. Kiçik olduğuna görə də fərin intervallarına cəhə vaxt itirmək istəmirəm. Mənfi 1, 4. Yəni, C variantı. Rahat görünür. Özüm sağ tərəfdən yazmıram buradan, çünki bura şıx düşür. Ona görə testsiz baxıram ki, əşək görünürsün, olsa bu əziyyəti çəkirik, sonrasa effekt verirsin. Fx 2 x minus 1-dir. Gəlin bunu elə, böyük fx-i tapaq da. Olur 2 x kvadratı bölü 2, çıx 1-i babası x plus. Deməli, bizim fx-imiz məlumdur. X kvadratı x plus c-dir. Sonra deyək ki, f0-da mənfi 2-dir. Yəni, x-i yerə 0 qoyub, mənfi 2-yə qarır. 0, 0 plus c, c mənfi 2. Deməli, bizim inteqralımız, yəni qutay funksiyamız x kvadrat sayı, x minus 2 imiş. Sonra deyək ki, nə etab? Fx 0. Yəni, x kvadrat sayı, x minus 2, kiçik 0. Rəhmətliyə görə kökləri mənfi 1 ilə 2-dir. Vuranda bu, toplayanda bunun əksidir. Mənfi 1, 2. D bəndi. 48-ə kimi işləyək, 3-3-ə qədər fasilə edəyim, sonra yenə davam edəyək, şöyə sonra çatdıra bilir bu bölümə. Fx, 3x kvadrat, çıxaq 2, y üstü qız. F, 0-da 0. Sözcə etdik, fx, iqtar funksiyonu bir şəkildə göstərək. 2 plus 1, 2 plus 1, qaydanın tabiəyyətindən işləyirik də, Allah şükür, şagirdlərimiz eləmək ki, aydın. Plus c. Y üstü x-in babası ilə y üstü x-dir. Niyə məlum? Çünki ilə y üstü x-in törəməsi y üstü x-i qonucu. Gedir, fx, x kub, çıxar 2, y üstü x, plus c. İndi f0-da 0 deməkdir ki, yəni 0, x-i yəni 0, bu 2 vuru y üstü 0 plus c. 0 çıxar, y 0, 1, 2 plus c, c elədi, yəni çəkdi 2. Deməli, bizim fx-imiz x kub çıxar 2, y üstü 2 plus 2-miş. 2 dəqiqə dizələk bu videonu saxlayıb, bir də tamam edək. Davam edir, məlumlər. Deməli, 46. F2-z, Y3-z, çıxar 3x kvadrat. F0-da, yox, 0-da 2. Yəni, fx-i tapsa, y üstü x-in babası ilə y üstü x-dir, çıxaq 100, 2 plus 1, 2 plus 1. Yəni, x kubu bölə 100 plus c-dir. Yəni, fx, y üstü x minus x kub plus c forması. F0-da 2, yəni x-i yerə 0, bu 2-yə bərabər. Y üstü 0 çıxaq 0 plus c, 2 bərabərdir 1 plus c, c 1 elədir. Deməli, bizim fx-imiz y üstü x çıxar x kub plus 1 formasındaymış. Yəni, c variantı. Davam edirik. Qış yetdi, maraqlı bir sual gəlir. Kosinus
4 x, kosinus 8 x, dx. İbtidai funksiyonun şəklində göstərin. Biraz birinci bunu sadələşdirmək lazım. Baxıram, bu 2 sinus x, deməli 2 sinus x, kosinus x olsaydı, yığıb bunu sinus 2 x eləyər. Yəni, burada 2 çatışmır. Baxın, 2-yə vurub 2-yə bölürük. Olur belə. 2-də, o bu isə sinus 2 x, kosinus 2 x, 2-ni 4-ə vuranda 8 x. Kosinus 8 x, dx. Baxıram ki, mənim 2-yə vurub, yenə 2-yə bölsəm, yenə həmən şey edir. 4-də yığdım sinus 2 ayrı və sinus 2 vurub 8, yəni sinus 16 x, dx. Düzdür, indi hə, indi inteqralını tapa bilərik. 4-də 1, sinusun babası nədir? Mənfi kosinus 16 x-dir. Bölək bir 16 yazıq. Bu da eləyir. Mənfi 64-də 1 kosinus 16 x plus c. Mənfi 64-də 1 kosinus 16 x plus c, yəni d bəndi. 48-ə keçirik. Sinus 2 x, kosinus 2 x, kosinus 4 x, dx. Yenə eyni formada 2-yə vur, 2-yə bölüşüb, düstur alasın. 2-də, bu isə sinus 2 alfa. Sinus 2 alfa, 2-yə vurdum, 4 x, kosinus 4 x, dx. Yenə 2-yə vur, 2-yə bölüb, eləyir 4-də. Sinus 2 alfa, 2-ni 4-də vurduq, sinus 8 x, dx. İndi ürəklə inteqral tapa bilərim mənim. Necə tapırıq? 4-də 1, sinusun babası nədir? Mənfi kosinus 8 x, bölək bir də bu 8-i bura yazıram. Cavab edin, mənfi 32-də 1 kosinus 8 x, plus c. Mənfi 32-də 1 kosinus 8 x plus c, yəni c variantı. Keçirik növbəti suala. Yekunluyuruq, az qalır, səbirli olaraq. x kvadrat çıxaq 9 böl. 3x minus 9 dx. Bunu sadələşdirmək lazımdır. Necə? Bunu belə yaza bilərəm. x minus 3 x plus 3 bölə, aşağıda da 3-ü çıxartdım. x minus 3 dx. x minus 3-də gedir. Elir 3-də 1. Çıxartdım da 3-də 1-i çölə çıxardıram. x plus 3 dx. 3-də 1. İndi inteqralı tapa bilərik. x-in babası nə idi? X kvadrat bölü 2, 3-ün babası 3, 2, 2, plus c. Görək, bunu qrubu açıqdır. Qrubu açıq, 6-da 1, x kvadrat plus, bunu bura-bura düşdür, gedir, 2, plus c. Plus, 2, plus c. Bu bəndi. Davam edirik. Əlli. X kvadrat çıxaq 4. 2 x plus 4. Dx. Bu necə açıq? X minus 2. X plus 2. 2-ni çıxartdım. X plus 2. Dx. Şöyle. X plus 2-lər gedir. Burada 2-lər 1 qalır. Sonra atırıq onu. 2-də 1, x minus 2, dx. 2-də 1. İndi inteqral necə hesab edirik? X-in babası nədir? X kvadrat bölü 2, çıx 2-nin babası 2x. Buna vuru başlasaq, 4-də 1, x kvadrat. Buna vuranda 2-lər gedir. Çıxaq x plus c formada bir cavab aldıq. Yəni bu bəndi. Devam edirik.
Yazımız əsas budur, davam edir. Deyirəm belə, telefonu yaddaşıdırlar, video dayanır, öz-özümə danışarım. Sizə inşallah ki, sonra saxlayıram. Həll edir, az qalır. Fx verir, sinus kvadrat x-ıs, özü a 0-1-dən keçir. Sinus kvadratın dərəcə məhv eləmə düsturu nədir? Yazıram belə. 1 minus kosinus 2 qıs bölək 2. Onu da belə yaza bilərəm. 2-də 1 çıxaq, 2-də 1 kosinus 2 qıs. İndi inteqralda bax. 2-də 1-in babası nədir? 2-də 1 qıs çıx, 2-də 1. Kosinusun babası nədir? Sinus 2 qıs bölək 1-də x-in bölündəkini yazdım. Plus c. Bizim fx-imiz 2-də 1 qıs çıxaq, 4-də 1 sinus 2 qıs plus c formasında. C-ni tapmaq lazımdır. C-ni necə? X-ə 0 verir, 1. X-ə 0 verir, 1-ə bərabərdir. 2-də 1 vur 0. 4-də 1 sinus 2 vur 0 plus C. C də burada elə, baxın, sinus 0 da 0 eləyir, bu da 0 eləyir, C də 1. Deməli, C-ni silib, yenə 1 yazsaq, cavabı almış olarıq. Cavabımız nə edir? A variantı. Marşıya götürək, marşıya götürək. Həll ki, f x, kosinus kvadrat x, a 0, 1. Kosinusun dərəcə məhv eləmə düsturu nədir? 1 plus kosinus 2 x bölə 2. Bununla 2-də 1, üstə gələk kosinus 2 x bölə 2 yaza bilək. Bundan sonra inteqral necə tapılır? İnteqral 2-də 1-in babası 2-də 1 x plus kosinusun babası nədir? Sinus 2 qız böl, x-in bölündə 2 plus c, oldu bizim fx-imiz 2-də 1 qız, 4-də 1 sinus 2 qız plus c. C-ni də tapbası 0-də 1, yəni 1-ə bərabər eləyək, x-in yerə 0 yazıq. 2-də 1 vur 0, 4-də 1 vur sinus 2 vur 0 plus c, c də buradan görünür ki, 1 eləyir. Niyə? Çünki sinus 0-da 0, 0, c 1. Deməli, buradakı c-ni silib, yerinə 1 yazarıq və cavabımızı tapmış olacaq. 4-də 1, sinus 2, 2-də 1, d məndədir. Davam edirik. Həlləyiz. 8 böl 1 plus kosinus 2 x dx. İndi məlumlar, mən kosinusu yerinə elə bir düstur yazmalıyam ki, deyirlər gəlsin. Kosinus 2 x-in açılışı nətərdir? 2 kos kvadrat x çıxaq 1 idi. Və eləcə kosinus x olandan olur. Olur ki, kosinus kvadrat x bölü 2 çıxaq 1 idi. Deməli, burada gətirib 8 böl 1 plus, bu yerinə yazıram. 2 kosinus kvadrat x bölü 2 çıx 1 dx. 8 böl 1-lər gedir. 2 kosinus kvadrat x bölü 2 dx. Bununla da bu gedir. 4 böl kosinus kvadrat x bölü 2 dx. İndi ürəkdən biz inteqralı tapa bilərik. Necə tapırıq? Tanges törəməsi nə edir? 1 böl kosinus kvadrat x edir. Deməli, bu 1 bölüymüş də. Bu 4-ü törə yazsaq, inteqral tapsaq 4 vur. Bunun törəməsi elə x olanda x edir. X bölü 2 olanda tangens x bölü 2 olur. Tangens x bölü 2 plus c formasında. Bir də, mənimlər, bir də, burada yaddan çıxartdım. 1 bölü 2 var, bölək 2-də 1 yazdım. 2-də 1-də qalxır, vurur, olur 8 tangens x bölü 2 plus c.
Bu bəndi. Davam edirik. Niyə? Çünki 1 minus kosinus 2, 1 minus kosinus yeni cətib ifadəyə yazsam 1 çıx 2 sinus kvadrat x bölü 2. 1 minus 1 plus 2 sinus kvadrat x bölü 2. Buna gelir, elir 2 sinus kvadrat x bölü 2. Deməli, başa tərəf sadələşdirdik. Oldu 12 böl. Nə tapdım? 2 sinus 2 sinus kvadrat x bölü 2 dx. Bundan da bu gedir. 6 elin altında çölə atsam 6 1 böl sinus kvadrat x bölü 2 dx. 6 vur. Kaçan x-in törəməsi 1 böl sinus kvadrat x. X bölü 2-də x bölü 2 olur. 6 katangens x bölü 2. Düzdür mü? Bölək 2-də 1 plus c. 2 də qalxdı, yuxarı 2 də qalxdı, 12 katangens x bölü 2 plus c formasında və təbii ki, mənfisi də öz yerindədir də bu. Bunun babası mənfi ilə. Mənfi ilə olan cavab bu mənfi. Mənfələri unutmuşam. Davam edirik. F2-s, 4x kub, üstəcələyə 6x. A1 27-dir. Fx, f mənfi 2-ni tap. Baxın, f böyük mənfi 2 verir. Deməli, onun iqtidar funksiyasını tapmaq lazımdır. Elin 4x üstü 3 plus 1, yəni 4 bölünür. Plus 6x-in kvadratı bölü 2 plus c. Deməli, bizim fx-imiz x üstü 4 plus 3x kvadrat plus c-dir. İndi 1-də 27, yəni x-i yenə 1 boy 27-yə verir. 1 plus 3 dərə 1, 100 plus c. C-nə nə tapdıq? 4 edir. 27-dən 4 çıxdı, 23. Deməli, məlumə, bizim fx-imiz x üstü 4 plus 3x kvadrat plus 23 yümüş. F mənfi 2 vur, deməkdir ki, x-dəri yerinə mənfi 2 vur. Mənfi 2 üstü 4. 3 vur, mənfi 2-nin kvadrat plus 23. 16, 2 kvadrat plus 12 plus 23. Elə 28, 20, 48, 51. Salımızın cavabı 51 imiş. Rəqət görünür mü lövhə? Lövhə görünür, hə. Əl 6 F2-s 3x kvadrat üstəcələk 2x A1 81 F mənfi 1 deməli nə edirik məlumlar? Adım integral tapırıq F2-s 3x kubu bölürüz bir də 2x kvadratı bölürüz F2-s x kub plus x kvadrat plus c. Birinci z-li gəlir. Tapaq, ikisi yerlə 1 qoy, 81-ə bərabər elə. 81, 1 kub, 1, 1 plus c. Z elədi 79. Deməli, bizim fx-imiz x kub, x kvadrat plus 79 uymuş. F mənfi 1 nədir? Yəni, x-ara da gördük, yerinə mənfi 1. Mənfi 1-in
kubu mənfi 1-in kvadrat plus 79. Mənfi 1-in kubu mənfi 1 plus 1 plus 79. Cavab elə 79. Davam edirik. Uyğunluqlar, yəni buna vaxt itirmək istəmirəm. Çünki indiyənə kimi işlədiyiniz sualların, yəni başa tam başa düşsəz, işləsəz uyğunluqları, yəni görəcəksiniz. 64-də keçirik. F(x) x kvadrat üstə gələk 4x plus 3 x kvadrat plus 2 M1-də 5-i tap. Daha doğrusu, iqtidai funksiyalar şəkildə göstərək. Növələrdən, bunu birinci sayı ələşdirək. X-i çıxartdım, x plus 1. Bunu qruplara ayırdım. Diyətə görə vuranda bu, toplayanda bu nəşsi, mənfi 1-dən mənfi 3-dür. Vuranda 3, toplayanda bu nəşsi. Deməli, qruplarımız x çıxaq mənfi 1, mənfi 1, x plus 3, x plus 1, daha doğrusu, bir də x plus 3. Bunlar gedir, oldu x plus 3 böl 2. Bunu da belə yazan bələm, x böl 2, üstəcələ 3 böl 2. Üzülür. Deməli, bizim fx-imiz oldu 1 plus 3 böl 2. İndi babanı tapsaq, nətər olar? 1-in babası 2 plus 1 böl 2-sin babası, yəni iqtidai funksiyası, elm 2, üzülür, burada 3-ü plus c. İndi C-ni x-ə 1 ver, y-ə də burada 5 elə. 5, 1 plus 3, elm 1 plus C. Elm 1, 0 elə. Vurur, buranı 0 elədim. C ilə bərabər 5-dən 1 çıxdım, 4. Deməli, bizim fx-imizin forması x plus 3 elm, elm modul x plus 4 formasındadır. X plus 3 elm, x plus 4. Açıq tipli sualdır, yəni özümüz rahat şəkildə işləyərsiniz. Oxşarı da videonu saxlayım, oxşarı da işləyim, sonra mənim əvrində yoxlayım. Növbəti dərslərimizdə inşallah müəyyən inteqral, bir də Newton-Leibniz üstünlük sistəsinə, yəni səhifə 141-ci suallarına baxılacaq. Kanala abunə olub, bəyənin paylaşın, təkdir ki, müəllimləriniz faydalansın. 5x plus 6 böl, x kvadrat çıxar 3x. Mənfi 1,6 x² + 8 mənfi 1,6 iqtidai funksiyanı tap. Deməli, mənimlər sadələşdirmək lazımdır. X-i çıxartdım, x minus 3. Bunu qruplara ayırdım, 2 ilə 3-dür. Vuranda 6, toplayanda bunun nəşisi, deməli, olur x minus 2, bir də x minus 3. X minus 3 dərcə edir, x minus 2 böl 2. X böl 2 çıxar, 2 böl 2. Deməli, bizim fx-imiz 1 çıxar, 2 böl x-imiş. F yekə 2 integral tapsaq, 2 minus 1 böl x-in babası nə edir? Elm, 2 plus c. C-ni necə tapırdıq mənimlər? X-in yerlər, mənfi 1 qoyu 6-ya bərabər. Mənfi 1, minus 2, elm, mənfi 1 plus c. Mənim elm logaritmdan daxil mənfi modul, daxil modul yazmasa problem olur. Bu, elin 1 eləyir, bu 0 eləyir, vurur, buranı 0 eləyir. 6, bunu sola keçdim, plus 1, c, c də 7. Deməli, bizim fx-imiz x minus 2 elin modul x plus 7 formasında. Bu qədər müəllimlər, şagirdlər, diqqətinizə görə minnətdaram. Kanala abunə olun, bəyənin. Paylaşın, şərh yazın ki, müəllimlərimiz və blok imtihanı hazırlaşan şagirdlərimiz yararlansınlar. Qarşıdan gələn həm şagirdlərə, həm müəllimlərə, qarşıdan gələn imtihanlarımıza, hər birinizə imtihanlarda uğurlar arzulayıram, möhkəm olun, inşallah yaxşı yazarsınız. Səsiniz, sorularınız həmişə yüksəkliklərdən gəlsin. Uğurlar hər birinizə, hələlik.